Şirvanda 60 yaşlı kişini qətlə yetirən şəxs məlum olub. APTV-nin Milmuğan bürosunun məlumatına görə hadisə Şirvan şəhəri Çırpaqlı qəsəbəsində qeydə alınıb. Şirvan sakini 1972-ci il təvəllüdlü İslamov Elşən İbadulla oğlu qonşusu 1963-cü il təvəllüdlü Bağırov Yavər Kamil oğlunu ona məxsus mağazada mübahisə zəminində boğazından bıçaqlayıb. Sonuncu qan itirmədən xəstəxanaya çatdırılarkən yolda keçinib. Qeyd edilir ki, onlar arasında əvvəldən torpaq üstündə mübahisə olub. Bıçaqlanma anından bir müddət əvvəl Elşən İslamov mağazaya gələrək oradan siqaret və çörək alıb. Bu zaman aralarında mübahisə yaranıb. Şahidlərin sözlərinə görə ölən şəxs onu söyüb. Elşən üstündə gəzdirdiyi bıçaqla Yavəri Boğaz nahiyəsindən vurub. Mən işdən gəldim, dayanmışdım məhəllənin başında, orada küçədə. Gördüm qışqırıq qopdu mağazından. Gəlin kömək eləyin. Qaçdım içəri gördüm uzanım yerə. Boğazından qan axır. Kömək elədik, qoyduq maşına, apardıq xəstəxanaya. Yolda keçindi. Keçirilən əməliyyat tədbirləri nəticəsində hadisə yerindən qaçan Elşən İslamov polis tərəfindən saxlanaraq istintaqa təhvil verilib. Faktla bağlı Şirvan Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi açılıb. İstintaq davam etdirilir. Əlibəy Zeynallı, Elçin Həsənov, Süphan Şərif, APTV Şirvan.